Dünyada yaşanan, dünyanı götürən bu koronavirus bəlası Azərbaycanımızdan da yan keçməmişdi. Belə bir ağır sınaq dövründə Azərbaycan xalqı ilə bir yerdə olan, Azərbaycan xalqını həmişə düşünən möhtərəm prezidentimiz İlham Əliyev lazım olan tədbirləri almışdır. Və bugün mən övladlarımla bir yerdə cənab prezidentin çağırışına Milletimizin sağlamlığı, təhlükəsizliyi baxımından, evdə qal çağırışına, hörmətli Mehriban xanımın Azərbaycan xalqına etdiyi müraciətə həmrəyliyimizi bildiririk. Və bu ağır günlərdə Azərbaycanımıza, xalqımıza, dövlətimizə və möhtərəm prezidentimizə can sağlığı diləyirik və deyirik, yaşasın müstəqil, qüdrətli Azərbaycan!